Davimlən. Mən Nigar Cəfərli, kurikulum təlimçisiyəm, müəllim ortaçı mərkəzinin. Mən bugün sizə Daniel Goleman'ın emosional intellekt nəzəriyyəsi haqqında danışacağam və situasiya tipli suallarla biz bunun izahını verəcəyik. Daniel Goleman'ın emosional intellekt nəzəriyyəsi keçən nəzəriyyə düşmüş suallardan biridir və demək olar ki, kifayət qədər bütün ixtisaslarda bu suallara rast gəlindir. Daniel Goleman bir gün işdən çıxıb evə gedir və avtobus dayanacağını gözləyir. Onunla bərabər digər şəxslər də avtobus dayanacağını gözləyirlər. Onlar iş alından çıxmış, yorğun halda idilər. Avtobus sürücüsü gəldi, onlar avtobusa mindilər və insanlara xoş əhval ruhiyyə ilə salam, necəsiniz, gününüz necə keçdi kimi suallar verdi. Və bu xoş əhval ruhiyyə insanlara da təsir etdi. Daniel Goleman'ın təbii ki təsir edir və onların əhval ruhiyyəsi dəyişir. Və beləliklə Daniel Goleman belə bir nəticəyə gəlir ki, deməli insanların emosiyaları virus kimidir. Müsbət emosiyalar da virus kimi yayıcıdır. Mənfi emosiyalar da virus kimi yayıcıdır. Və Daniel Goleman'a görə emosional intellekt insanın öz hisslərinin, qarşı tərəfin hisslərinin, münasibətlərin düzgün olmasında çox vacib aspektlərdən biridir. Daniel Goleman ümumiyyətlə insanın zəkasını iki yerə ayırmışdır. Bir, birinci, emosional zəka. İkinci, rasional zəka. Emosional zəka insanın nə hisslər keçirməsidir. Yəni, onların hissləridir. Emosional zəka. Rasional zəka insanın intellektidir. Deməli, PET və MET haqqında danışır burada nəzəriyyədə. PET özündən razıdır, lakin onun IQ-su üstündür. Onlar universiteti bitirirlər, tələbələr universiteti bitirirlər, iş görüşməsinə gedirlər. MET isə sadə bir insandır. Bunlar iş görüşməsindən, PET 10 iş görüşməsindən gedirsə, bunun yalnız birindən geri dönüş alır. MET isə bütün iş görüşməsindən 8-indən geri dönüş, müsbət geri dönüş 8-indən alır. Və beləliklə, Daniel Goleman'a görə PET rasional zəkadır, MET isə emosional zəkadır və insanlar emosional zəkaya halında daha çox önəm verirlər. Bu, həqiqətən də belədir. İnsanlar sosial həyatında, cəmiyyətdə, hər yerdə emosiyalarının düzgün idarə olunmasına xüsusi vurğulayırlar və ona görə də önəm verirlər və emosional zəka da, burada MET isə emosional zəka da göstərmişdir. Və yaxud da belə bir situasiya deyək, ta ki, bir müəllim dərs soruşur şagirddən, şagird yüksək hiss həyəcanla, həyəcanlı şəkildə səsi titrəyərək dərsi danışır. Bu zaman onun danışdıqları rasional zəkadır, yəni intellektdir dərs haqqında. Onun keçirdiyi hisslər isə emosional zəkadır. Daniel Goleman'a görə emosional intellekt insanın hisslərinin düzgün idarə olunmasıdır. İnsan burada birinci özünü düzgün hisslərini anlamalıdır, ikinci hisslərini düzgün idarə etməlidir, üçüncü başqasının hisslərini də anlamalıdır, dördüncü isə bunu münasibətlərdə tətbiq etməyi bacarmalıdır. Daniel Goleman'a görə insanın emosiyaları, ümumiyyətlə emosional intellekti irsən bağlı deyil, bu insanın mənəvi inkişafı ilə bağlıdır. Yəni, insan şəxsiyyət kimi formalaşdıqca, inkişaf etdikcə onun emosiyaları da təkmilləşir və inkişaf edir. İndi isə gələk emosional inkişafın 4 əsas komponentinə. Birinci komponent özünü dərkdir. İkinci komponent özünü idarə etmədir. Üçüncü komponent sosial məlumatlıqdır. Biz buna empatiya da deyirik. Empatiya. Yəni, hər ikisi var. Dördüncü isə münasibətlərin idarə olunması. Münasibətlərin düzgün idarə olunması. Deməli, birinci komponentimiz özünü dərkdir. Özünü dərk ümumiyyətlə nədir? İnsanın öz hisslərinin agah olması, öz hisslərini tanıması deməkdir. Daniel Goleman özünü dərki insanın mənəvi kompas adlandırmışdır. Burada əsas sözlər birinci mənəvi kompasdır. Əsas söz. İkinci isə yüksək intuisiya. Yüksək intuisiya və düzgün nəticə çıxarma deməkdir. Düzgün nəticə çıxarmaq deməkdir. Burada ümumiyyətlə özünü dərk odur ki, insan öz hisslərinə agah olur, öz hisslərini anlayır. Məsələn, elə insanlar var ki, öz hisslərinin
necə baş verdiyini anlamırlar. Məsələn, tutaq ki, kimsə əsəbləşir, başqa nəyisə yerə çırpmağa və yaxud da əsəbləşəndə bəzi insan çox yeməyə başlayır, bəzi insan iştahı kəsir. Artıq insan bilir ki, bu əsəbləşəndə bu reaksiyalar verir. Və bu artıq özünü dərkdədir, deməli öz hisslərini anlayır. Öz hisslərini anlayan insan öz hisslərini düzgün şəkildə idarə etməyə bacarır. Və Daniel'a görə, yəni ümumiyyətlə şagirdlər, uşaqlar öz hisslərindən xəbərdar deyirlər. Yəni öz hisslərini, o hissi keçirir. Məsələn, ta ki, uşaq görürük ki, uşaqlar nəyisə istəyirlər, onlara onu verməlikdə başlayır oyuncağını yerə çırpmağa və yaxud da ağlamağa, qışqırmağa. O orada hisslərinin adını bilmir, amma hisslərini təcrübədən, sınaqdan keçirir və bu zaman valideynlər, müəllimlər düzgün müdaxilə etməklə onun özünü dərk etməsini sağlaya bilərlər. Yəni, özünü dərk necə suallar verirsən ki, sən nə hiss edirsən, səncə sən niyə belə reaksiya verdin? Deməli, ona suallar, istiqamət verincə suallar verirsiniz və o da öz hisslərini anlamağa çalışır. Dediyimiz kimi, öz hisslərini düzgün anlayan insan öz idarə etməsini də düzgün həyata keçirə bilir. Və özünü dərkdə açar sözümüz mənəvi kompasdır, yüksək intuisiya və düzgün nəticə çıxarma deməkdir. Və bu, ümumiyyətlə, özünü dərk, həmçinin Daniel Goleman'ın emosional intellekt nəzəriyyəsi, əsasən Kolbeck'in mənəvi inkişaf nəzəriyyəsi ilə, həmçinin Carl Dweck'in açıq düşüncə tərzi nəzəriyyəsi ilə, ümumiyyətlə, düşüncə tərzi nəzəriyyəsi ilə bir-birə sıx bağlıdır. Və həmçinin insanın emosiyalarla intellekti də bir-birə sıx bağlıdır. İnsan əgər emosiyalarını düzgün idarə edə bilirsə, onu rasional şəkildə, intellektin də rasional şəkildə, düzgün şəkildə ifadə edir. Və onun reaksiyalarını, məsələn, ta ki, bir insan çox əsəbləşir, hardasa bir iş yerində, bu əgər öz hisslərinin agahdır, hisslərinə bələddir və öz hisslərini düzgün idarə edirsə, o iş yerində bu emosiyalarını zorlayıb bacaracaq. Həmçinin bu müəllimə də aiddir. Ta ki, şagirdə dərsdə əsəbləşdi, o hisslərini, emosiyalarını düzgün şəkildə zorlayır, o hisslərini anlayır və düzgün şəkildə idarə edir, dərsinə davam etməyə başlayır. İndi gəlir özünü idarə etməyə. Dediyimiz kimi, öz hisslərini düzgün şəkildə anladıqdan sonra idarə etməsi də güclənir. Və bu idarə etmə rasional köklərə bağlanır. Rasional hissləri rasional köklərə bağlıdır. Yəni, düzgün şəkildə, intellektiv şəkildə hisslərini anladı və hisslərini idarə etdi. Məsələn, tutaq ki, bir görür ki, müəllimdir, görür ki, qarşı şagirdlərdən ikisi bir-birindən mübahisə edir və müəllim burada daxil edir və yönəldici suallar verir şagirdləri bir-birinin öz hisslərini idarə etməsini formalaşdırmaq üçün. Sən nəyə görə belə bir reaksiya verdin? Sən qarşı tərəfi düzgün anladınmı? Səncə nəyə görə bu hissləri keçirirsən? Və bu, nəyə görə bu hissləri keçirirsən, sən deyirsən, müəllim burada özünü dərk formalaşdırmağa çalışır. Sən nəyə görə belə reaksiya verdin, sən ümumiyyətlə düzgün onu anladınmı, düzgün reaksiya verdin deyirsə, özünü idarə etmənin komponentini formalaşdırmağa çalışır. Məsələn, bax ki, bir şəxs MİQ imtihanına girib və MİQ imtihanına çıxır, yüksək bal toplayıb, başlayır qışqırmağa, nə bilim, dulanıb düşməyə. Burada o emosiyalarını idarə etməsin, deməli, özünü idarə etməsi zəifdir. Əgər normal şəkildə emosiyalarını bildirirsə, özünü idarə etməsi normal şəkildə inkişaf etmişdir. Daniel Goleman ümumiyyətlə demir ki, insan hisslərini tamamilə reaksiyasız qalmalıdır. Xeyr, yeri gələndə qəzəb hissində müəyyən məqamda olmalıdır, gücləndirməyi də bacarmalıdır, zəiflətməyi də bacarmalıdır. Bu, emosional intellektin əsas aspektlərindən biridir. Və özünün dərkin müəyyən bir yaş müddiyyəti, yaş xüsusiyyəti yoxdur. İnsan nə zaman özünü inkişaf elətdirir, nə zaman formalaşırsa, özünü dərki də, özünü idarə etməni də vərdiş halına çevirə bilir. Gəlirik üçüncü, sosial məlumatlıq. Sosial məlumatlıq, ümumiyyətlə, gündəlik həyatımızda biz işlədirik bunu. Deyirik ki, empatiya qur, qarşı tərəfi anla, özünü onun yerinə qur, qoy. Bunlar hamısı empatiya deməkdir. Yəni, insanın qarşı tərəfinin hisslərindən agah olmasıdır. Zygmund Freud, məşhur alim, belə bir demişdir ki, insanlar deyir, sir saxlaya bilmirlər. Onların deyir, dodaqları sirri saxlasa da barmaqları ilə qeybət edirlər. Yəni, burada nə demək istəyir? İnsan öz hisslərini düzgün dilinə gətirməsə də, öz jest, mimikası ilə bunu bizə ifadə edir. Yəni, biz qarşımızda ki, qarşı tərəfdə bir insan hissləri yaxşı deyil, emosiyaları yaxşı deyil. Biz soruşuruq, necəsən? Deyir, yaxşıyam, çox sağ. Amma onun emosiyaları, onun üzündən jesti, mimikası bizə deyir ki, onun vəziyyəti yaxşı deyil. Və bu zaman biz empatiya hissi qururuq, yəni özümüzü qarşı tərəfin yerinə qoyuruq. Nə hisslər keçirdiyini anlamağa çalışırıq. Müəllim də dərsinin əvvəlində ümumiyyətlə empatiya hissini necə qura bilər?
burada əsas buzqıran strategiyasıdır. Buzqıran strategiyası nədir? Buzqıran strategiyası akademik ilin əvvəlində müəllim-şagird, şagird-şagird əlaqələrini qurmaq üçün, bir-birlərini tanımaq üçün qurulan bir strategiyadır. Deyir, belə bir araşdırmalara göstərir ki, insanlar, əgər hansısa insanlar bir-birindən ortaq cəhətləri varsa, onlar bir-birini hisslərini anlamaqda daha yaxın olurlar. Bir-birlərini daha tez anlaya bilirlər, yəni ortaq cəhətləri olan insan. Buzqıran strategiyasında da, empatiyada da bu üsuldan istifadə olunur və bu zaman insanlar bir-birinin hobilərini, şagirdlər bir-birinin hobilərini və yaxud bir-birinin nəyi sevdiklərini, nəyi sevmədiklərini anlayırlar. Və bu zaman anladıqları zaman da artıq müəllim sağlam sosial psixoloji mühit yaradırsa dərsdə və şagirdlərə də kömək etməyə çalışır. Yəni, bak ki, iki şəxs dalaşır, bu zaman müəllim düzgün müdaxil edir. Səncə, dediyimiz kimi, özünü dərkdə sual verir, deyirsən, necə hiss edirsən özünü. Özünü dərkdə də sual verirsən, düzgün reaksiya verdinmi, sən qarşı tərəfi anladınmı? Öz sosial məlumatlıq, empatiyada isə bu sualı verə bilər, məsələn, düz istiqamət verici sualı bu ola bilər ki, sən qarşı tərəfin nə hiss keçirdiyini bilirsənmi, sən özünü onun yerinə qoya bilirsənmi, yəni onun hisslərini anlaya bilirsənmi, empatiyada isə bundan danışılır əsasən. Qarşı tərəfin hisslərinə agah olmaq. Özünü dərkdə öz hisslərini anlayırsan, özünü idarə etmədə öz hisslərini anladıqdan sonra hisslərini düzgün şəkildə idarə etməyə bacarırsan, sosial məlumatlıqda isə qarşı tərəfin hisslərini düzgün anlayırsan, özünü onun yerinə qoymağı bacarırsan. Gəlirik münasibətlərin düzgün idarə olması. Münasibətlərin düzgün idarə olması. Deyir ki, Daniel Goleman, münasibətlərin düzgün idarə olması sosial bacarıqlardan asılıdır. Bəs sosial bacarıqlar nədir? Verbal, yəni dil, lingvistik, qeyri-verbal, inandırıcılıq, liderlik bacarıqları bunlar hamısı sosial bacarıqlardır. Və insan özünü anladı, özünü dərk etdi. Özünü düzgün idarə etdi, qarşı tərəfin hisslərini anladı, empatiyada sosial məlumatdır və bunu artıq münasibətlərdə də tətbiq eləməlidir. Ünsiyyət kommunikasiyada da bunu düzgün şəkildə tətbiq etməlidir. Məsələn, tutaq ki, biz buna istiqamət verici suallar veririk. Müəllim suallar yönəldir ki, şagird münasibətlərin düzgün idarə olunmasını formalaşdıra bilsin. Sən qarşı tərəfi axıra qədər dinlədinmi və yaxud da sən onunla münasibətlərində normal şəkildə onu qulaq astınmı? Bunlar hamısı istiqamət verici suallardır. Sən onunla münasibətini düzgün qurdunmu? Kobudluq etmədin ki? Bunlar hamısı münasibətlərin düzgün idarə olunmasında istiqamət verici suallardan biridir. Məsələn, bu haqda bir situasiya var. Ta ki, Orxan deyir, dərsdə həmişə sinif yoldaşlarına qarşı kobudluq edir. Bunu görən müəllim müdaxil edir. Deyir, Orxanı başa salmağa çalışır ki, sən yoldaşlarına qarşı kobudluq etməməlisən. Və bu zaman deyir, müəllim şagirdə hansı komponenti formalaşdırmağa çalışır? Yəni, Orxanda hansı komponenti zəif inkişaf etmişdir? Münasibətlərin düzgün idarə olunmasında. Tutaq ki, Orxan üzərindən gedəyirəm. Müəllim Orxan uşaqlarla dalaşır, başlayır onun çantasını yerə atmağa, markerini yerə atmağa. Bu zaman müəllim situasiyada bildirir, münasibətini bildirir və ona suallar verir. Sən nəyə görə belə edirsən? Səncə bunu etməyinin səbəbi nədir? Sən nəyə görə belə bir reaksiya verdin? Bunların hamısı Orxanın öz hisslərini, yəni öz hissini düzgün anlamasından asılıdır. Özünü idarə etməyisə, tutaq ki, müəllim Orxanın görür və şagirdlərlə dalaşdığını görür və ona başa salmağa çalışır ki, sən öz hisslərini düzgün ifadə etməlisən, sən reaksiyalarını belə etməli deyilsən, kobudluq etməli deyilsən, öz yəni çantanı, şagirdin çantasını yerə atmalı deyilsən. Bunlar hamısı özünü idarə etməni formalaşdırmağa çalışır müəllim. Sonra gəlir sosial məlumatlığa. Bu zaman şagirdlər tutaq ki, Orxanın deyir, hərəkətlərinə gülürlər. Bu zaman müəllim şagirdlərə suallar verir. Deyir, siz nəyə görə onu elə gülürsünüz? Siz onun nə hiss keçirdiyini bilirsinizmi? Qarşı tərəfin sizin güldüyünüz zaman reaksiyasını anlayırsınızmı? Bunlar hamısı suallar verməklə empatiyanı qurmağa çalışır. Sosial məlumatlığı qurmağa çalışır şagirdlərdə. Nasibətlərin üzvünü darılması dediyimiz kimi müəllim deyir, sən deyir, dostunun köbutluq etdiyi zaman sən onun müsbət qarşıladınmı, ümumiyyətlə, sən yoldaşını sona dək dinlədinmi? Məsələn, deyir ki, Orxan dostlarıyla danışanda həmişə tez-tez onun qarşı tərəfin sözünü kəsir, onu dinləmir, fikir başqa yerdə olur danışanda. Deməli, burada münasibətlərin düzgün idarə olunması da ehtiyac var. Yəni, bu kampaniya düzgün şəkildə inkişaf etdirilməlidir. Və şagirdlərdə emosional intellekti hansı strategiyalarla müəllim inkişaf elətdirə bilər? Birincisi, düzgün sosial, sağlam mühit formalaşmalıdır. Öyrədici mühit olmalıdır.
İkinci, yoldaş qiymətləndirilməsi, özünü qiymətləndirmə ilə bunları edə bilər. Sonra refleksiya qura bilər müəllim, düzgün refleksiya qurmalıdır. Sonra müəllim istiqamət verici suallar verməlidir. Bunlar hamısı şagirdlərdə emosional intellekt nəzəriyyəsini formalaşdıran xüsusi bir strategiyalardan biridir. Gəlin, ümumiyyətlə emosional intellekt nəzəriyyəsi şagirdə, müəllimə, valideynə nə üçün lazımdır? Şagird emosional intellektini düzgün qurursa, onun daxili motivasiyası da düzgündür. O hisslərini düzgün şəkildə idarə edə bilir. Məsələn, bir şagird bu haqda situasiya deyək. Bir şagird riyaziyyat fənnini sevmir və o riyaziyyat tapşırıqlarını etmək istəmir. Bu zaman o özündə daxili motivasiya qurur ki, əgər düzgün idarə etməsi varsa, motivasiyanı düzgün qurur və deyir ki, bu riyaziyyat fənni mənə lazımdır. Mən bunu sevməklə, sevməməklə deyil, mən bunu həll etməliyəm. Bu zaman deməli özünü idarə etmə komponenti yüksək inkişaf etmişdir və daxili motivasiyasını düzgün qura bilir. Sonra gəlir inkişafı açıq düşüncə tərzi. Demək dediyimiz kimi Carl Dweck'in düşüncə tərzi nəzəriyyəsində artıq deməli burada o motivasiyasını qura bilirsə, açıq inkişafa, açıq düşüncə hissəsindədir. Yəni artıq bu Carl Dweck'in nəzəriyyəsi dediyimiz kimi bir-biri ilə bağlıdır. Müəllimə nəyə görə lazımdır emosional intellekt? Müəllim öz hisslərini anlayır, qarşı tərəfin hisslərini anlaya bilir, öz emosiyalarını düzgün şəkildə idarə edə bilir dərsdə. Mən bayaq dediyimiz kimi müəllim əsəbidir, tutaq ki, amma dərsdə öz hisslərini cilovlayır və düzgün dərsini keçməyə çalışır. Sağlam, yəni mühit qurmağa çalışır dərsdə. Deməli, müəllim də öz emosiyalarını düzgün idarə etməlidir. Valideyn birinci növbədə şagirdə emosiyalarına birbaşa təsir edən faktorlardan biridir. Çünki valideyn müəllimdən çox kontaktda olur, yəni şagirdin övladının yanında olur və onun valideynin maarifləndirilməsi həmçinin şagirdin maarifləndirilməsi deməkdir. Necə? Tutaq ki, bir gün deyir ki, Aygün anası ilə metroda gedir və orada bir dilənçi görür və Aygün başlayır ona gülməyə. Ancaq anası ona müdaxilə edir. Sən nəyə görə bunu ona gülürsən? Sən onun nə üçün dilənçilik etdiyini bilirsənmi? Sən onun yerində olsaydın necə reaksiya verərdin sənə gülənə? Bu zaman Aygünün valideyni Aygündə empatiya hissini formalaşdırmağa, yəni empatiya komponentini, sosial məlumatlıq komponentini formalaşdırmağa çalışır. Dediyimiz kimi, birbaşa təsir edən faktorlardan biri də valideyndir. Valideyn, müəllim, şagird, bunlardan ümumiyyətlə dediyimiz kimi, məktəb nəzəriyyəsində dediyimiz kimi bunların hər üçündə də emosional intellekti formalaşdırmaq lazımdır. Gəlin indi başqa bir situasiya. Tutaq ki, deyir ki, şagird, mən sizə bu situasiyanın sualı verirəm. Siz də videoda dayandırın, suala cavab verin, görək düzgün edirsinizmi? Deməli, şagirdlərdən biri kesik, tutaq ki, deyək ki, Nərgiz kesikdə pis bal toplayır və bu zaman ağlamağa başlayır. Müəllim ona yaxınlaşır və deyir, sən bu kesikdə yaxşı bal toplamamısan, amma çalışsan, gələn kesikdə daha yaxşı yüksək nəticə toplaya bilərsən. Bu zaman şagird anlayır öz nəyə görə səhvlər etdiyini və artıq öz üzərində işləməyə çalışır. Deyir, müəllim şagirddə hansı komponenti formalaşdırmağa çalışdı, yəni emosional intellektin hansı mərhələsində, hansı komponentinə aiddir? Təbii ki, burada nəyə aid olacaq? Özünü idarə etməyə aid olacaq. Yəni, burada müəllim şagirdin hisslərini cilovlamağa, öz emosiyalarını cilovlayıb yenidən qarşıya baxmağa. Yəni, artıq burada inkişafı açıq düşüncə tərzi görsünüz, o nəzəriyyə ilə bağlıdır. Çünki qapalı düşüncə tərzi kesikdən pis bal toplarsa, deyəcək, mən həmişə pis bal toplayacağım. Amma inkişafa açıq düşüncə deyir ki, mən ola bilsin bu dəfə pis bal toplamışam, amma gələn səfər daha yüksək bal toplaya bilərəm. Bu qədər, yəni emosional intellekt nəzəriyyəsi bu qədər. Nəsə bir sualınız varsa rəylərdə yaza bilərsiniz, öz fikirlərinizi də bildirə bilərsiniz. Gələcək nəzəriyyələrin də izahını etməyə çalışacağım. Sağ olun.